Birinci Qarabağ müharibəsi zamanı Azərbaycan torpaqlarının işğalında böyük rol oynayan Aparan adlı hərbi qruplaşmanın fəal üzvlərindən biri Suzanna Marqaryan Ermənistan-Azərbaycan sərhədində öldürülüb. Azinform Az Yenevaz Kama istinadən xəbər verir ki, bu barədə məlumatı Ermənistan mətbuatı yayıb. Məlumatda bildirilir ki, azadlıq döyüşçüsü ləqəbiyə tanınan Suzanna Marqaryan adlı qadın Azərbaycana qarşı hazırlanan təxribatlarda iştirak etmək üçün cəbhə xəttinə gəlib. Suzanna Marqaryan 1-ci Qarabağ müharibəsi zamanı hazırda Ermənistan Müdafiə Nazirinin müşaviri olan 82 yaşlı Razmi Petrosyanla birgə Azərbaycan ordusuna qarşı döyüşüb. Ötən əsrin 90-cı illərinin əvvəllərində Qarabağın işğalında və Azərbaycanlılara qarşı törədilən vəhşiliklərdə yaxından iştirak edib. Qeyd edək ki, o 2-ci Qarabağ müharibəsində də erməni hərbi birləşmələrinin tərkibində Azərbaycana qarşı döyüşüb.